Təcavüzkar Ermənistan beynəlxalq hüququn norma və prinsiplərini çobut şəkildə pozaraq cin əhaliyə qarşı terror əməllərini davam etdirir. Bu barədə baş prokurorluqdan məlumat verilib. Bildirilib ki, Ermənistan hərbi-siyasi rəhbərliyinin göstərişi ilə işğalçı ölkənin silahlı qüvvələri oktyobrun 6-sı saat 21:00-də Regionun ən böyük strateji layihəsi Avropanın enerji təhlükəsizliyi sahəsində mühüm yer tutan Bakı-Tbilisi-Ceyhan neft kəmərinə hədəf almaqla kəmərin Gevlaq rayonu ərazisindən keçən hissəsinə raket sərbələri endirsə də, ordumuzun qətiyyətli tədbirləri ilə həmin terror cəhdinin qarşısı alınıb. Bundan başqa düşmən ölkəsinin silahlı qüvvələrinin yaşayış məntəqələri və silahsızlaşdırılmış zonalar, hətta belə hərbi hədəf olmayan, aydın görünən və fərqləndirilən obyektləri, o cümlədən mülki əhalini hədəf almaqla oktyobrun 6-sı, saat 21-dələrində Tərtərin müxtəlif istiqamətlərdə intensiv atəşə tutması ilə rayonun Qaynaq kənd sakini 39 yaşlı Məmmədov Həsən Asif oğlu həlak olub. Həmin kəndin sakini 31 yaşlı Əliyev Dəyanət Qənimət oğlu Bakı şəhərli kənd sakini, 52 yaşlı Həsanov Seyfunla Yaqubov oğlu müxtəlif dərəcəli bədən zədələtləri alıblar. Yaralılar dərhal xəstəxanaya yerləşdirilib. Hazırda prokurorluq əməkdaşları hadisə yerində zəruri istintaq tədbirləri həyata keçirir deyə baş prokurorluqdan bildirdi.